Salam dostlar, bu gün e, tort sifarişim var sabah, onu hazırlayacam. Amma biskviti ayrıntılarla göstərəcəm. Üzrlü sayın, heç e, videonu təzələşdirməyəcəm. Sizə bütün dəqiqliklərlə necə hazırlayıram, onu göstərəcəm. 4 yumurtanı qırıram e, mikserin çaşqasına. Onu da deyim ki, yumurtaları soyuducudan təzə çıxartmışam. Üzərinə bir çimdik duz səpirəm və e, mikserin yüksək e, xodunda qoyuram çalsın, çırpsın. Bu əlimdə gördüyünüz vanilindir, məndə duru haldadır. E, Bununla bir iki damcı tökəcəm. Yəni yumurtanı, duz və vanilinlə çırpıram. Bir az köpükləndikdən sonra 4 yumurtaya, mütləq və mütləq 4 dolu xörək qaşığı şəkər və 4 dolu xörək qaşığı un gedəcək. Baxın beləncə 1, e, 1 xörək qaşığı şəkər tökürəm. Yəni yenə deyirəm 4 yumurta olduğuna görə 4 xörək qaşığı, 4 dolu xörək qaşığı şəkər götürəcəm. Şəkəri fasilə-fasilə tökmək lazımdır. Mənimisə hövsəlm yoxdur deyən e, belə ard-arda tökürəm. Baxın, bir az çalıram, görürəm ki, proses çox zəyifdir. Ona görə də yarım armudu stəkan qaynar su götürürəm və tökürəm yumurtaların içinə. Baxın necə proses güclənəcək. Yumurtalar başlayır həcmcə artmağa və yeyək-yeyək köpüklər əmələ gəlir. İndi bu halda tam çırpılana kimi hardasa 10-15-20 dəqiqə çırpacam. Ə, yumurtalar çırplanan kimi şərbəti hazırlayım. Tortumuzu şərbətlənmək üçün mən 300 millilik qaynar su götürdüm. Adətən bir stəkan qaynar suya 3 və yaxud 4 dolu xörək qaşığı şəkər götürürəm. Bu səfər 300 götürdüm, yəni stəkan yarım su. Ona görə də hardasa 5 dolu xörək qaşığı şəkər əlavə edəcəm. Tamamıyla ağız dadınıza görə. Yəni ə, dadına baxın, şirin çaydan şirin olmalıdır bir az vanilin əlavə edirəm və qarışdırıram. Hərdən qaynadıram, hərdən qaynatmıram. Qəti fikirləşməyin ki, qarın ağrısı verə bilər, qaynamayıb deyə. Xeyr, elə deyil. Eyni şirin çay kimi, şirin çaya da qaynar su yaş şəkər əlavə edib qarışdırıb içirik, heç də qarnımız ağrımır. Yəni bunu da eyni bu qayda ilə qoydum soyusun. Baxın, yumurtalarımız yavaş-yavaş həcmcə artır və tamamilə köpüdükdən sonra mikseri söndürəcəm. Baxın, düşünürəm ki, yumurtalar artıq hazırdır, çox qatı vəziyyətə gəlib. Hətta indi sizə mikseri qaldırım, göstərim. Baxın, ventsiklərdən yumurta qarışımı çox gec axır. Yəni baxın, heç e, elə bir ki, axmaq istəmir ventsiklərdən. Xanımlar, burada bir şeyə qeyd edeyim, fikir verin. Yumurta qarışımı mikserin çaşqasının bortikindən 2 sm aşağıdır hardasa. Yəni buna diqqət yetirin. E, yumurta qarışımı görən necə qatıdır. Yəni o dərəcədə 4 yumurta çırpılıb ki, bu qədər həcmcə artıbdı. E, Gəlirik un tökmək məqamına. Burda əlbəttə ki, 4 yumurtaya 4 dolu xörək qaşığı un gedəcəkdi. Əvvəl unun hamısını əlavə edirdim, sonra qarışdırırdım. O zaman topucuqlar əmələ gəlirdi. İndi isə qaşıq-qaşıq əlavə edirəm. Yəni 1 dolu xörək qaşığı əlavə edirəm, əliyirəm, daha doğrusu. Və ehmallıca qarışdırıram, altdan yuxarı olmaq şərti ilə baxın belə əl çırpıcısıyla. Onu da qeyd etdim ki, baxın, altdan yuxarı qarışdırıram, amma mikserin çaşqasına çırpmıram. Fikir verirsinizsə, əlimdə səlkləyirəm, amma çaşqaya nəbadət çırpmıram. Baxın, bir qaşıq un ə, həll olundu. İndi keçirəm ikinci qaşığı. 4 qaşıq unu bu qayda ilə qaşıq-qaşıq əliyib qarışdıracam. Bu arada nəyi qeyd etmək istəyirəm? Çox çoxunuz mənə yazırsınız ki, kakaolu biskvit adi biskviddən alçaq olur, hündür olmur, bərk olur. Bu nədən ibarət ola bilər? Çünki mütləq və mütləq 4 yumurta ya 4 xörək qaşığı un getməlidir. Siz əgər 4 xörək qaşığı undan əlavə kakao da tökürsünüzsə, əlbəttə ki, sizin biskvitiniz bərk olacaq. Çünki kakao da un kimi qatılaşdırır xəmiri. Yəni ə əgər kakaolu edirsinizsə 2 qaşıq un 2-3 qaşıq kakao götürə bilərsiniz. Yəni ümumi toplamda 4 və yaxud 5 qaşıq un olsun. Bir də kakaolu biskvitin köpməməsinin səbəbi bilirsiniz nə ola bilər? Unu qatdıqdan sonra qarışdırırsınız. Adi biskviti bişirirsiniz, amma kakaolu biskviti ə, üstünə kakao əlavə edib yenə qarışdırırsınız. Yəni çox qarışdırırsınız deyən yumurtaların köpüyü yatır. Yəni kakaolu biskvit adi biskvitə nisbətən çox qarışılır, ona görə də onun köpüyü yatmış olur. Yəni bu iki səbəbdən ola bilər. 1. un və kakao yumurta sayından artıq olur. Bir də ə, unu tökəndən sonra kakaonu tökürsünüz və çox qarışdırırsınız. Əslində unla kakaonu bir yerdə əliyib tökmək lazımdır. Digər videolarda da qeyd etmişdim, bu videoda da deyim. Ə, əgər 4 yumurtaya 4 xörək qaşığı un gedirsə, onun 1 xörək qaşığını istənilən крахмалla əvəz edə bilərsiniz. O zaman da biskvit çox gözəl köpür. Yəni 3 dolu xörək qaşığı un və 1 dolu xörək qaşığı крахмал götürsəniz, onda da çox gözəl köpür. Deməli, indi 4-cü xörək qaşığı unu əlavə edirəm və həmen sodanı, bir balaca qaşığın ucunda sodanı ora əliyəcəm. Soda istəmirsinizsə, qabartma tozu götürə bilərsiniz, amma ə, sodadan 2 dəfə artıq olmalıdır. Ə, bunu da deyim ki, əgər yumurtalar yaxşı çırpılıbsa, heç sodaya belə ehtiyac olmur. Baxın, yenə ehmalıcı altdan yuxarı olmaq şərti ilə qarışdırıram. Heç mikserin çaşqasına çırpıram, sadəcə göydə, havada, əlimdə sılkəliyirəm. Baxın bu qayda ilə. Sonuncu xörək qaşığı unu idi ki, mən onu əlavə etdim. İndi lopatqadan istifadə edəcəm. Ona görə çırpıram artıq əl çırpıcısını çaşqanın burtuqlarına, divarına süvirirəm, onu deyim. E, Nə lapadqadan, lapadqanı sevirəm, çünki e, çox gözəl qabı sivirir, həm də lapadqayla e, ürəkli indi qarışdıracağam e, ki, bütün künc bucaqda un qalıbsa, hamısı qarışsın. İndi e, mikserin çaşqasının qıraqlarını sivirib sizə göstərmək istəyirəm. Baxın, e, yumurta qarışımı, daha doğrusu xəmirimiz e, mikserin çaşqasının bordundan, kənarının Hardısı 4 və yaxud 5 sm aşağıdır. Yəni əvvəl e, unu qatmamışdan qabaq 2 sm aşağı idisə, indi 4 sm aşağıdır. Yəni o dərəcədə qarışdırmaq lazımdır ki, əhmalcə eh, yumurtaların köpüyü yatmasın. E, mən qazan götürəcəm, xanımlar hər dəfə soruşursunuz. Ürəyiniz istəyən qazanı götürə bilərsiniz. Əsas odur ki, qulpu plasmas olmasın. İçini yağlamıram, islatmıram, heç nə eləmirəm. Sadəcə kağız qoyacam perqament qoyuram. Əgər perqament yoxdursa, adi A4 kağızını kəsib qoyuram. Və ə, bu hazırladığımız xəmiri bura əlavə edəcəm. 180 dərəcədə isidilmiş duxovqada qoyacağam birisini. Əgər sizdə üst teni söndürmək olarsa, söndürün. Olmursa, mənimki kimi üstündən list qoyun. Yəni ki, biskuitin üstündən list olsun mütləq. Altına altına vururam ki, içindəki hava çıxsın. Dəyim kimi biskuitin üstünə mütləq list qoymuşam ki, üstü həmən qızarıb ağırlıq eləməsin. O zaman içi çiqlər və şişməyə qoymaz üstünün ağırlığı. Burada bir səhv iş gördüm. Duxovkanın ağzını açdım video çəkmək üçün. Bundan sonra biskuit çökməz daha. Deməli, içi tam birsin deyən mən düz 40 dəqiqə saxladım duxovqada. Siz öz duxovqanıza görə ayarlayın. Baxın qızlar, tez çöplə yoxlayıram və qaynar ikən başa aşağı çevirəcəm elə formanın içindəki daha da yapışmasın çünki ağzını açmışdım duxovqanın ona görə yapışdı birəs Ümumiyyətlə bişmə zamanı duxovqanın ağzını açmaq düzgün deyilə Baxın bu qaydada tamamilə soyuduram Ürəyiniz istəyən şəkilləri şirniyyat ləvazimatları satılan mağazada çıxartdıra bilərsiniz mən belə bir şəkil çıxartdım hətta gətirəndə biraz cırıldı İndi bunu səbinə kəsəcək mən də hazırlayım tortun içini İc növbədə ə, deməli E, jelatini islatmaq lazımdır. Sonradan oxudum ki, bir qaşıq jelatini bir stəkan suda islatmaq lazımdır. Deməli, məndə burada 600 qram çiyələk var, üzərinə 4-5 xörək qaşığı şəkər tökürəm və 1 e, xörək qaşığı jelatini düzü burada az su götürdüm, sonradan bir stəkan elədim o suyu. Isladıram. E, yarısını da, həmin paketin yarısını da qaymaqda istadacam jelatini, çünki e, kremə də işlədəcəm. Yəni məndə 30 qramlıq jelatin paçkası idi. 15 qramını e, çiyələyə, 15 qramını kremə hazırladım. Baxın, artıq bir buğum qaynadıqdan sonra çiyələklə şəkər, su qatmamışam, özü su veribdi. E, jelatini əlavə edirəm içinə. Çiyələyin istisində jelatin əriyir. Hazırladığım qablara, formalara tökürəm və qoyuram dondurucuya ki, tez hazır olsun. Krem üçün jelatin, qaymaq, şəkər və e, yoqurt götürdüm. Birə-bir götürəcəm yoqurtla qaymağı. Hərdəsə 3 dolu xörək qaşığı şəkərlə çalıram. E, tamamən qatılaşsın istəyirəm, çünki qaymağı tökəndən sonra biraz durlaşacaqdır. Burada məndə bitki mənşəli qaymaqdır, adi qaymaqla mən işləyə bilmirəm. Jelatini E, mikrodalğada əritdim. İndi mütləq tənzifdən keçirmək lazımdır, çünki içində əriməyən hissəciklər də olur. Baxın özünüz indi görərsiniz. E, belə oldu. İndi ehmallıca bir qıraxdan tökürəm. Yəni qaymaq soyuqdur, jelatin həmin tuta bilər, bərkiyə bilər. Baxın, e, jelatini də tamamilə tökdükdən sonra yaxşıca nə çalıram və bir qıraxdan e, yoqurt əlavə edəcəm. Eynən qaymaq qədər. Yəni ki birə bir götürsəniz daha yaxşı olar. 500 qram qaymaq idi, 500 qram da yoqurt götürdüm. Demək, kremi çox qatı eləmirəm bu qaydada. Tərkibində də jelatin olduğuna görə formasını saxlayacaqdır. Biskvitimizi formadan çıxardıram, tamamilə soyuduqdan sonra baxın bu qalınlıqda oldu. 2 eyni bərabər hissəyə böləcəm. Bir biskvitim də dondurucudadır. Beləliklə məndə 2 biskvit, yəni 4 koruş var alımda. Başlayıram yığmağa. Çıxışdım ki, patstaqanın ağ tərəfi daha maraqlı olar. Ə, demək, kələçəli qabın içində yığacam. Mütləq qırağını, artıq kələçəli qab öz formasını saxlamır, oncaq qırağına zvaçiska qoyuram. Demək, altdan bir ə, qaşıq krem ki, yerindən tərpənməsin. Bildiyiniz qaydada. Ə, biskvit isladırırıq, kremləyirik, tortu beləlikcə yığırıq alt biskvitin üstündən sadəcə krem, ikinci biskvitin üstündən isə çiyələkli jeleni qoyacam. Tortun prosloykası çiyələkli olduğuna görə yoqurtu da çiyələkli götürdüm. Bu tamamilə zövqünüzdən asılıdır, istəyərsəniz dadını dəyişə bilərsiniz. Çox yox, hardasa yarım saat, 40 dəqiqəyə artıq jelatinli çiyələkləri çıxartdım dondurucudan, paketdən də ehtimalcı çıxadıram ki, əzilməsin, zırılmasın və e, qoyacam tortun arasına. Baxın bu qaydada qıraqlarını aralayıram. Sonra paket qarışıq qoyacam, paketi ehtiyacı çıxardacam. Onda deyim ki, bu jelenin altından kremi az qoymuşam ki, çünki üstü də krem olacaq, qalınlay krem olmasın. İndi üstünü də kremleyirəm, tamamilə jeleni örtürəm kremlə. Eynən o qaydayla digər korrucları da yığıram. Bu artıq 3-cü korrucu qoyuram. Yenə isladacam. Azcana kremliyəcəm. E, sonra 2-ci lay çiyələkli jeleni qoyacam. Burada ona çiyələkli kuli deyirlər. Yenə kremliyəcəm və son olaraq sonuncu korrucu qoyacam. Baxın, sonuncu korru qoyuram, isladıram və onu da bir balaca kremləyirəm. Üstünü stretch paketlə örtəcəm. Ee, bizdə <laughs> bizdə soyuduca yer yoxdur, balkona qoyacam. Səhərə kimi balkonda qalsın. Zaten balkonumuz eləcənə elə bil ki, marazildadır. Dondurur hər şeyi. Bu qayda ilə bir gecə gözlədirəm. Gecədən mastikalı topperləri də hazırlayıram ki, səhərə kimi qurusunlar. Bunun üçün ağ mastika götürdüm. Çox nəzli olmamaq şərtilə yayıram. Baxın, üzərinə su. Əlimlə su sürtürəm, çox az miqdarda. Və bu kəsdiyimiz olduğumuz şəkilləri üstünə, beləncə yapışdırıram. Sonra eynən bu şəkillərin konturu ilə mastikanı kəsəcəm və şapkaları salacağam içərisinə. Əgər toperləriniz çox yekədirsə, o zaman 2 dənə başqa salın, çünki ağırlığından vücut çatmaz saxlamağa. Baxın, üstündən tutatdım, basıram ki, arxasından başqa çıxmasın. Bu toper yecə olduğuna görə yecəyə aydın mastikanı islatdım və yapışdırdım. Bu toperə 2 dənə çubuq salacam, çünki həm ağırdı, həm də yekədir. Mütləq e, çubuqları taxanda şəklin üstündən tutun ki, arxadan, arxa tərəfdən mastikanı cırmasın çubuq. MÜZİK əgər seçil topper çox uzundursa, çalışın e, çubuğun birini uzun hissəsinə qədər salın. Yəni e, çünki əgər quru masa topper e, barmağın, burada barmaq barmağın baş hissəsi əyilə bilər, durmaz. Amma çubuq onu saxlayacaq. Baxın, bu qayda ilə bütün toperləri hazırladım və indi mən onların hamısını tərs üzünə çevirəcəm ki, səhərə kimi qurusunlar. Toperin birini çubuqlu eləmədim, çünki o toper tortun qabağında duracaqdı, üstündə yox. Bu qayda ilə səhərə kimi quruduram. Artıq səhərisi gün tortu yığmaq vaxtı gəldi. Formasından azad edirəm, həm də həm də kənardan göstərərəm sizə hündürlüyü. Bu qədər oldu demək qıraqları və üstünü hamarlamaq üçün sadəcə krem şantipak istifadə edəcəm. Bir az pudra tökdüm ki, pudra tökəndə formasını daha gözəl tutur. Çox bərk olmamaq şərti ilə çırpıram, çünki çox bərk olanda qızlar hər dəfə deyirsiniz, soruşursunuz deyim. Çox bərk çırpanda kremi, krem sonra çatlayır. Çünki onun tərkibində olan maye buxarlanır və kremdə çatlar əmələ gəlir. Ona görə kremi heç vaxt çox bəc çırpmaq lazım deyil. Hələ hamarlayanda heç bəc çırpmaq olmaz. Tortun kənarlarını və üst tərəfini bu kremlə hamarladım və nəticə belə oldu. Artıq tort bəzəməyə hazırdır, qıraqdan və üstdən belə görsənir. Üstü üçün mavi qlazur hazırlayacam. Bunun üçün şokolad götürdüm. Adi şokolad plitkası götürə bilərsiniz. Üzərinə bir balaca qaymaq 30%-dən yuxarı töküb mikrodalğada əridirəm. Rəngi hər dəfə deyirəm, xoşuma gəlmədiyinə görə ağ rəng qatdım ki, bir az rəngi aydın olsun dazla keçən səfərdə demişdim, bu səfərdə deyim. Əgər tortunuzun üzərində mastikadan, bezədən fiqurlar olacaqsa, bəzəklər olacaqsa mütləq şokoladla barier eləmək lazımdır. Çünki ə, qaymağın üzərində mastika ərir. Baxın, bu topperin arxasını ağ şokolad eləyirəm, çünki ə, qaymağa yapışdıracam. Qaymaqla mastikada yola getmədiyinə görə mütləq şokoladdan barier hazırlayıram. Yerdə qalan şokoladları isə mavi rəngcə boyayacam. Yəni həmen topperin arxasını mavi eləyib, sonra tortun qabağına qoysam, e, yaxşı görünməzdi. Ona görə ağ şokolad elədim. Rəngini sevmədim, ona görə 1-2 damcı yenə əlavə edirəm. Qırağından axıntılar e, etmək istəyirdim, sonra həvsləm daraldı. Ümumi üzərinə tökdüm və başladım şokoladı yaymağa hər tərəfinə. Yəni yenə deyirəm, qaymaqla mastika yola getmədiyinə görə mütləq aralarında şokoladdan barier olmalıdır. Ona görə də e, tortun üzərinə beləncə şokolad axıntıları və şokoladla örtə bilərsiniz. Həm axıntılar gözəl görünər, həm də barier olar. E, mastika tortun üzərində əriməz. Mastikadan bəzəklər və yaxud fiqurlar tortumuzun son görünüşü belə oldu. İndi isə üstünü bəzəmək qaldı. Əgər defektlər varsa, elə bəzək şeylərini, bezələri o defektlərin üstündən qoya bilərsiniz. Deməli, burada forma almışdım şokolad üçün 9 rəqəmi. Burada şokolad glazurudur, şokolad deyil. Bunu biləsiniz. Glazur tez donur, formasını saxlayır, amma şokolad özü yox. Əgər şokoladdan eləsəniz, gələy templirirov etməlisiniz. Baxın, e, demək formanı doldurdum, artıq qalan yeri e, yığışdırdım, dondurucaya qoydum ki, tez donsun. Çıxardanda qırıldı. Qırıldı deyən e, həmin şokolad glazurundan yenə varım idi. O glazurun yardımı ilə yapışdırdım qırı, qırılan yerlərini. Bunu da tortun üzərinə qoyuram və tortumuzun son halı belədir. Buyurun, sizlər də hazırlayın, hazırlayın, hər kəsə noş olsun deyirəm. Ümid edirəm ki, yararlanarsınız videomdan. Bizimlə qalın, hələlik.